Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi sabahdan etibarən həftə sonuna özəl Manatolya mağazasında bütün çeşidlərimizə endirimlər olunacaq. Ünvanımızı qısaca qeyd edim ki, Əhmədlidə kinoteatrın yanında Bazar Store var. Bazar Store-la tam üzbəüz 9 mərtəbənin altında yerləşir. Hörmətli izləyicilər, ilk öncə və burada gördüyünüz cüt nəfərlik pastellər Manatolya mağazasında hal-hazırda qiyməti 30 manatdan 19 manata düşüb. Burada resunkalarını görürsünüz, hələ görmədiyiniz bir çox çeşid resunkaları var ki, mağazamızda hal-hazırda cüt pastellərimiz təkrar qeyd edirəm 30 manatdan 19 manata. Gördüyünüz, bunu bir müştərimiz demişdi ki, 30-35 manat almışam mən. Manatolya mağazasında fırlanan 35 diametr ayaqlı tort qablar 9 manat 90 qəpiyə. Gördüyünüz 1 litrlik qab şampunları mağazamızda 1 manat 50 qəpiyə düşüb. Yaxın çək. Bax, dörtlü göy qapaqlı saxlama qabları, bunlar mikrovolnovkaya da gedir, dondurucuya da. Gördüyünüz dəsti mağazamızda 9 manatdan 5,90-a salmışıq. Dördü bir yerdə 5 manat 90 qəpik. Son 2 ədəd banka bağlayan. Qiyməti 13 manat satış qiyməti idi. Sabahdan etibarən 10 manatı təklif edirəm. Sonuncu 2 dənə qalıb. Gördüyünüz 7-8 da satışda olan borcamımız. Həftə sonu sizlərə 3 manat 90 qəpiklə təklif edirik. Yaxınca bir dənə bu dəstləri də çək. Bax, burada gördüyünüz 5-li qulpu özündən qranit, sobanın içində istifadə edə biləcəyiniz 20, 24, 28, 28 ən böyüyü də 2 kiloya yaxın düyü tutumlu 32 diametrlik aşqazandır. Satış qiyməti mağazamızda 125 manat idi. Sadəcə bu həftə sonuna özəl 6 bazar siz dəyərli izləyicilər gördüyünüz dəsti 105 manatdan təklif edirəm. Moonlight firmasının 4 milli marjinal qranit Türkiyə istehsalı Parex qapaq ölçüləri 18, 20, 24, 28 diametr aşqazanı. Bunun digərlərindən fərqi ondadır ki, içində steak tavası da var, kvadrat tavası. 219 manat satış qiyməti idi, 149 manata. Kreditlə istəyən izləyicilərimiz 6 ayda sadəcə 33 manat ödəməklə gördüyünüz dəstə əldə edə bilərlər. Dörtlü və üçlü House Roland dəstləri gördüyünüz dəstələrdə 139-luq 95 manata, 129-luq 99-luq, bunu da sizlərə 95 manatdan təklif edirəm. Həm üçlüsü, həm dördlüsü, hansını istədiniz 95 manata əldə edə bilərsiniz. Bax, bu gün gələn, hələ buna endirim olmamışdı, elə bu videomuzda sizlərə həftə sonuna özəl endirim edirəm. Gördüyünüz kimi 4 fərqli ölçüdür. Ən kiçiyinin tutumu hardasa 15-16 litrə yaxındır. Gördüyünüz alüminiumu 25-dir, sabahdan etibarən sizlərə 19. 35 manatdır sizlərə sabaha özəl 24 manata. 45 manatlıq qazanımızı sabahdan etibarən 35, 55 manatlıq qazanımızı sabahdan etibarən 45 manatdan. Bu ən böyük ölçüdür. 40 litrə yaxın su tutumu var. Gördüyünüz alüminium qazanların endirimini ilk sizlərə etdik. Bax, burada ütü masalarını da göstərir. Tək qapılısı var. 39 manat, sabahdan 37-yə salıram. Gördüyünüz 1,22 qapılı 69-dur. Sabahdan etibarən 59 manat. Burada gördüyünüz 4 qapılı, o da 69-dur, onu da sabahdan etibarən 59 manatdan təklif edirəm. Elə uzağa getmə, bunları da göstərir. Həm ayaqqabı rəfi kimi, həm kitab dəftər rəfi kimi, həm hamam aksesuarlarını yığmaq üçün rəf kimi. Böyük ölçüsü 13 manat idi, sabahdan etibarən 11 manata, kiçik ölçüsü 10 manat idi, sabahdan etibarən 8 manatdan sizlərə təklif edirəm. Mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. Gəl buraya yastıqlarımızı da göstər. 50-nin 70-ə sintifon yastıqlar. Keyfiyyətli maldır, gördüyünüz. 50-nin 70 ölçüləri təkrar edirəm. Ancaq uzun sov çeşidi, qiyməti 5 manatdır. Sınmayan, məğrur, qürurlu stullarımız. Bax, atırsız yerə sınmır. Yəni, qətiyyən bunun sınmaq ehtimalı yoxdur. Təkrar qeyd edirəm, 10 manat satış qiyməti idi. Videomuz paylaşılıb Instagramda. 10 manat satış qiyməti idi, 5,90-a salmışıq. Bir dənə arxadan rəng çeşidlərini də göstər. Həm ağı var, həm karisimsi, həm də tünd rəngi. Bir ədədi 5 manat 90 qəpiyə düşüb. Yaxınca. Burada xırdavat çeşidlərimizdən, bax, ağcaqanad dərmanın aparatıdır, suyudur. Hərəsi ayrı-ayrı 1 manat. Gördüyünüz 5 manata satışda olan səbətləri 3 manat 90 qəpiyə salmışıq. Mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. 7 manatlıq mannalar sabahdan etibarən 5 manatdan son 2-3 ədəd qalıb. Burada gördüyünüz xırdavat çeşidlərimizin hər birində, bax, taxta qaşıqları ölçüsündən, çeşidindən asılı olmadan hər biri 1 manata düşüb. Burada gördüyünüz Dubai şokoladının qəlibləri mağazamızda qiyməti sadəcə 1 manata. 100 dənəli strezlərdə mağazamızda 1 manata. Hər bir çeşid var. Bax, süzgəclər, beləcə ayaqlı süzgəclər satış qiyməti 3,20 idi. Hal-hazırda 1 manat 50 qəpiklə sizlərə təklif edirik. Yaxınca. Burada popkorn qablarımızdır. Qiyməti 1 manata düşüb. Bax, hər cür resunkada olanı var. Popkorn qablar, bunların üstünə cips falan da yığa bilərsiniz. Adına razı bu deyil, daimi işlətmək üçündür. Qiyməti 1 manata. 6 dənəli bıçaq 3 manat. Paskası 6-sı bir yerdə 3 manat. Burada gördüyünüz qaşığı 3 manat, çəngəli 3 manat, desert vilkası 3 manat, çay qaşığı 3 manat. Fərqi yoxdur. Hansı çeşidini istədiniz götürdünüz, 6-sı bir yerdə bağlandı 3 manatdır. Yaxınca. Bax, burada qab pampeslərdir. Ölçüsündən asılı olmadan, bunların içində böyüyü də var, kiçiyi də var. Hər biri 4 manata düşüb qab pampeslərinin. Bax, burada şəkildə çox rahat görürsünüz. Moykanın yanında qoyasınız, qablarınızı yuduqdan sonra üstünə qoyursunuz, suyunu tam rahatlıqla çəkir. Bununla yanaşı, bax burada, yaxın gəl, qiyməti 5 manata düşən ütü stollarının çuxolu. Bunlarda hər ölçü gəlib. 50-nin 150-yə var, 70-in 170-ə var. Hər bir çeşidi var. Hansı çeşidini istədiniz, ölçüsündən asılı olmadan hər biri 5 manatdan hesablanacaq. Bir dənə burada süpürgə qəşəndazları da göstər. 5 manatlıqlar, 6,50-liklər. Hansını istədiniz, Türkiyə istehsalıdır. Plastiki ən keyfiyyətlidir, tez qırılanlardan deyil. Təkrar qeyd edirəm, 5 manatlığı da var, 6,50-liyi də var. Burada paspaslar üçün başlıqlar. Qiyməti 1 manatdır. Bütün paspas çeşidlərinin mopuna gedir. Hər biri 1 manata. Burada corablardır, 2 cütü. Yəni bir cütü 50 qəpik idi, 2 cüt götürüb 1 manat verib gedərsiniz. Burada xlorlarımız da 2 manat 50 qəpik, 4 litrlik xlorlar. Bıçaq, çəngəl qabı, bax beləcə qiyməti 1 manata düşür mağazamızda. Bura bıçaqlarımızı yığırsınız, bura qaşıq vilkan yığırsınız. Beləcə 1 manata götürüb gedirsiniz. Türkiyə istehsalıdır. Bunu indi Türkiyəyə getsəniz, Türkiyədən 1 manata tapa bilməzsiniz. Mağazamızın daxilinə keçid etdikdə, bax burada gördüyünüz çox incə, çox gözəl görünüşü olan, şəffaflığında bir nömrəli şəffaf gördüyünüz bakalları bu həftə sonu sizlərə 1 manata təklif edəcəyik. Amma endirimlərimiz bundan bitmir. Ümumi vitrini yaxından çək. Bax burada çox gözəl dondurma qabı gətirmişik. Bakal kimi də istifadə edə bilərsiniz. Amma əsasən dondurma qabıdır. Tam sezona uyğun maldır. Bir ədədi 1 manat 50 qəpik idi. Dəst götürənlərə 6-sı 8 manatla hesablanacaq. Digər borş stəkanlarımız gəlib, daş stəkan dediklərimiz dənəsi 70 qəpiyə. Digər fərqli çeşid bakallarımız var ki, bir ədədi 1 manat, 6-sı 5 manat. Bir ədədi 1 manat, 6-sı 5 manat. Bax burada hər növ bakal çeşidimiz gəlib. Dənəsi 1 manatda, 6-sı 5 manatda. Hansını ürəyi istədi, mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. Çaşqalarımız gəlib ki, belə sadə şəffaf çaşqa istəyən izləyicilərimiz mağazamızdan dənəsini 1 manat, 6-sını 5 manatdan əldə edə bilər. Burada çaşqa çeşidimiz çoxdur. Bir dənə yaxından bu bəzəkliləri də göstər. Belə bir xüsusi gözəlliyi olan resunkalı çaşqalarımız da gəlib. Bunların da bir ədədi 1 manatda, 6-sı 5 manatdır. Şəffafın böyük çaşqası da gəlib. Bunlar ölçücə böyük olanlarda dənəsi 1 manat, 6-sı 5 manata mağazamıza bu həftə sonu yaxınlaşaraq əldə edə bilərsiniz. Endirimlərimiz bitməyi bilmir. Bir dənə təmizlik vitrinini zəhmət olmasa çək. Təmizlik vitrini hər gün yenilənir. Hər gün ən yeni çeşidlər mağazamıza gəlir. İranın paraşokudur, Ariel'dir, Blesk təmizləyici spreylərdir. Cam sillərimizdir, qiyməti 1 manata. Türkiyənin Preline firmasının uşaqlar üçün saç şampununu gətirmişik 4 manat. Göz yandırmayan tam orijinal şampundur. Mağazamıza 4 manata yaxınlaşıb əldə edə bilərsiniz. Bir çox izləyicimizin ən çox bəyəndiyi boru açan mayedir. 3 manat 60 qəpikdir, sonları qalıb. Bu həftə sonu gəlin ki, endirim bitməmiş əldə edə bilərsiniz. Burada Preline firmasının altılı sabunları. 6-sı bir yerdə 5 manata düşür. Beləcə mağazamızdan bu həftə sonu yararlana bilərsiniz. Bax, bu çöldə sizə qutuda göstərdiyim borcamlardır. Satış qiyməti təkrar qeyd edirəm. 7,80 idi. Hal-hazırda 3 manat 90 qəpik ilə Tovkanın ən son dərəcəsinə qədər davamlıdır. Mağazamızda 3 manat 90 qəpiyə düşüb. Bunlar boş qabaltılardır. Beləcə baxın. Boş qabaltılar mağazamıza yaxınlaşıb. Bir ədədi 2 manatdır. İndi dəst götürənlərə onsuz da 6 dənə götürdünüz, 12 manat eləyir, 10 manata verib əldə edəsiniz. Nəm salfetkalardır, yerli istehsalı olanlar 72 dənəli 1 manat, Türkiyə istehsalı olan Preline firmasının 120 dənəsi qiyməti 2 manata. Burada hər cür, beləcə baxın, mürəbbə qabı kimi, qənd qabı kimi, pesok qabı kimi istifadə edə biləcəyiniz qablardır. Şüşə kasalarımızda sadə şüşə kasalar. Mağazamızda qiyməti 1 manatdır. Ən gözəl çeşidləri həqiqətən bu həftə sonu sizlər üçün yığmışıq. Ona görə mütləq şəkildə tələsin ki, ən son endirimlərdən siz yararlana biləsiniz. Duz qablarda bunun 6 dənəsi 2 manatdır. Bax, çimdik duz qablarının 6-sı 2 manat. Dənəsi 50 qəpik olanlar. Razıtqalarımız var ki, kiçik ölçüsü 1 manat, böyük ölçüsü 1 manat 20 qəpik. Belə bir şəffaf kasamız var. Dənəsi 1 manat, 6-sı 5 manatdır. Bütün növ çeşidlər hər biri yenilənib. Burada baxın, belə bəzəkli çaşqalarımız var. Sizə bayaq göstərdiyim çaşqanın böyük ölçüsü, bunun da bir ədədi qiyməti 1 manatdır. Qazan tutanlar da 1 manata, yağlı kağızlardır, Softlinin Türkiyə istehsalı olan. Bu hər mağazada olmur. Manatolya mağazasında qiyməti 1 manatadır. Falqalarımız da 1 manat. Yuxarını ümumi çək göstər. Paltar səbətlərimizin də, çirki paltar səbətində hər növ var. Təmiz paltar səbətində hər növ var. Paraşok qabı var ki, 6,90-lığı 4,90-a, 4,90-lığı hal-hazırda 3 manat 90 qəpiyə salmışıq. Təmizlik vasitələrimizi qeyd eləmişdim. Hər bir çeşidi gəlib. Üçlü akkordun bezidir, qiyməti 1 manata. Boş qabların hər birində endirimlər olunacaq. Bir dənə malın gözəlliyinə baxın, xahiş edirəm. Kasalardır. 2 manata satışda olan kasaları Manatolya mağazası 1 manat 50 qəpik ilə sizlərə təklif edir. 1.50-yə mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. Böyük ölçü kasalar var ki, 3.50 satış qiymətli. Bu həftə sonu yaxınlaşın mağazamıza 2 manat 50 qəpikdən hesablayacağam sizlərə. Bax, burada gördüyünüz ən böyük ölçü kasanı 3.50-liyi 2 manat 50 qəpik ilə sizlərə hesablayacağıq. Burada uşaqlar üçün su butulkalardır. 5 manata satışda olan butulkanı 4 manatdan sizlərə təklif edirik. Çöp şişlər də ölçüsündən asılı olmadan. Videomuzun ən partlayış malı idi bəlkə də. Həqiqətən bir videoda çəkdiyi elə başlanğıcında Manatolya yazmışdıq. Hər bir izləyicimiz yaxınlaşdı. Öz uşaqlarına gördüyünüz gözəlliyi aldılar. Bax, yazdınız Manatolya. Bir dənə düyməsi var. Vurdunuz, lövhə təmiz silinir. Gördüyünüz lövhəni, ağıllı lövhəni 2 manat 50 qəpiyə Manatolya mağazasından əldə edə bilərsiniz. Bitmişdi, təkrar gətirmişik, rahatlıqla gəlib əldə edə bilərsiniz. Bir dənə salfetkalar da zəhmət olması göstər. Üstü salfetkalarımızda 1 manat. Premium olan salfetkalarımızda 2,20, 500-dən əvvəl salfetkalarımız var. Paçkası 2,80. Gördüyünüz ayaq yolu üçün olanlar 1,50-liyi də var, 2 manatlığı da var. Dispenser salfetkalar 1 manatdır, butonun rəngli salfetkaları və ağ olanları 1 manat. Paçka belə qutu salfetkalarımız var ki, 1 manatlığı da var, 2 manatlığı da var. İçinin sayı ölçüsünə görə Z salfetkalardır, aparatda keçənlər. Bunlar da 1 manat 50 qəpikdir. Hörmətli izləyicilər, bir dənə zəhmət olmasa göstər. Bax, gün artıq çıxıb, gün kremlərini gətirmişik. Hal-hazırda tam sezonu deyil deyə ucuz götürmüşük firmadan, ucuz da sizlərə təklif edirik. 2 manata əldə edə bilərsiniz. Qarışqa dərmanıdır, 1 manata düşüb, mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. Diş çöpləri 1 manat, qulaq çöpüdür 1 manat, atistonlarımız gəlib, Aquaforun filtridir, sırf orijinal Rusiya istehsalı olandır, qiyməti 9 manatdır. Burada ət döyənimiz var, qoxulu şamlarımız var ki, həqiqətən Manatolyada gördüyünüz qoxulu şamlar digər yerlərdən qat-qat aşağı qiymətlə sizlərə təklif olunur. Qazan tutanları qeyd eləmişdim, belə çox qalın ölçüsü olan veşilkalar, materialı qalın olan veşilkalar. Burada disk pambıqlardır, kosmetika silmək üçün 60 dənə olur içində, qiyməti 1 manatdır. Plastik qaşıqlarımız, bunlar məsələn makaron yumurta götürəndir, isti sudan götürmək üçün 1 manatdır. Burada qazan atdıqları var 1 manata, kartof əzənlər var, qiyməti 1 manata. Yəni çeşidimiz, malımız bol, məhsulumuz çoxdur. Zəhmət olmasa elə içəri keç, burada da digər mallarımızı göstərək. Burada hər bir çeşidimiz var. Evinizə nə lazımdırsa, yağ qabısı, həvəy dəsti, qaşıq qablar, qaşıq qabının çox gözəl modelləri, hər bir çeşidini gətirmişik. Yəni burada 1,50-dən başlayır, 4 manata, 10 manata qədər çeşidləri var. Rəndələrimizdə hər bir çeşidi var, orqanizələrdə hər bir çeşidi var. Üst tərəfə baxsanız görəsiniz, paltar səbətləri olsun, konteynerlər olsun. Burada alüminium qablarımızdır. Məsələn, Adnan Razı işlətməyə alüminium qablar hamısı qapaqlıdır. Buz vedrələrimiz hər birini sezona uyğun gətirmişik. 7,20-liyi var, 7 manatlığı var, 8,60-lığı, ən böyük ölçüsü 11 manatdır. Şüşə mallarımız da sayı çox, məhsulumuz boldur. Gördüyünüz çərəz qablarını məsələn 1, 2, 3, 4, 5 bölmədən ibarətdir. 5 bölmə çərəz qabını 10 manat satış qiymətli, sabahdan etibarən 8 manatdan əldə edə bilərsiniz. Lotka formasında olan belə bir çeşidimiz 9 satış qiymətli, sabahdan etibarən 6 manatdan əldə edə bilərsiniz. Burada belə bir dəstimiz var ki, satış qiyməti 25 manat idi, 6 servis boşqabı, bir dənə ən böyük ölçü boşqab, bir dənə də belə bir çərəz qabısı 25 manatdan 15 manata salmışıq, son bir dəst qalıb. Hansı izləyicimiz istədi, mağazamıza yaxınlaşaraq götürə bilər. Bax, burada Arovun sırf ən keyfiyyətli çeşidlərimizdir. Bir dənə qiymətini zəhmət olmasa yaxından göstər. 23,90 satışda olan dəstimizi sabahdan etibarən 15 manata salırıq. Hansı müştərimiz istədi, bax, belə bir gözəlliyi 15 manata əldə edə bilər. Bunun keramik çeşidi də var, hər bir çeşidi var, hər birində də siz dəyərli izləyicilərimizə xüsusi endirimlərimiz olacaq. Bir dənə zəhmət olmasa bu fincanın gözəlliyini göstər. Bax, belə bir dəstimiz var Manatolya mağazasında. Gördüyünüz dəsti siz dəyərli izləyicilərə istəyirəm resunkalarını da göstərim. Baxın, bax, beləcə. Qara çeşidi olan var, nəlbəkisi ilə bir yerdə. 6 çaşqa 6 nəlbəkidir və belə sadəliyi sevən izləyicilərimiz üçün də belə bir sadə dəstimiz var. Hörmətli izləyicilər, bunun inanın 45-50 manata satan mağazalar var. Manatolya mağazası 50 deyil, yarı qiymətinə. 25 manata gördüyünüz dəsti sizlərə təklif edir. 6 çaşqa 6 nəlbəkisi dəsti birlikdə qiyməti sadəcə 25 manata. Bu videomuzda və burada Sultanlı firmasının emal çaydan çaynik dəstinə də sizlərə özəl endirim edəcəm. Rəng çeşidlərini görürsünüz. Bir dənə qiymətinin də zəhmət olmasa göstər. 55 manata gördüyünüz dəsti sırf siz izləyicilərimizə, bu həftə sonu gələn izləyicilərimizə 35 manata təklif edirəm. Orijinal Türkiyə istehsalıdır. Ən keyfiyyətli emalirovdur. Gördüyünüz dəst 55 deyil, qiyməti sadəcə 35 manata. Burada çeşidlərimiz çoxdur. Adi çörək qabları çöldə onsuz sizə göstərmişdim. 2,90-dan olanlar. Belə bir altılı listlərimiz var. Bunlar digər mağazalarda 3-4 manata satışları, Manatolya mağazasında 2 manata. Və gördüyünüz 12 dənəli olan listlərimiz var ki, hər biri ayrı-ayrı resunka ilə gəlir. Bunları da 5 manatdan 3 manata salmışıq. Bunların sayı məhdud sayıları, keks pişirmək istəyən izləyicilərimiz bu həftə sonu mağazamızda gördüyünüz endirimdən yararlana bilər. Asqı mallarımızı belə göz gəzdirsinlər. Yəni hər bir çeşid var. Spatulamız olsun, fırçalar olsun, asılqanlar olsun, pizza kəsənimiz var, butulka yuvanlardır, fırçalardır, toyuq qayçısı. Yəni mağazamızda yox-yoxdur həqiqətən. Əli paltar sancaqlardır, qiyməti 1 manatdır. Beşli ciletlərdir, Dorgon ciletləri. Beşi bir yerdə, paçkada 1 manatdır. Digər asqıda çeşidlərimizi də göstər. Bax, burada bıçaq, tort bıçaqları var ki, dəsti 2 manat olanlar. Dabandaşıdır, belə bir udinitellərdir, yer silənlər. Yəni çeşid olaraq hər bir malımız var. Bax, açılıb bağlanan qıftı Manatolya mağazasında qiyməti 1 manatdır. Əskilər göstər, üçü bir yerdə, paçkası 2 manatdır. Sadə əl üçün əskilərimiz var. Qiyməti 1 manata. Endirimlər xüsusilə buradadır. Bax, bu otaq həqiqətən sizlərin ən sevəcəyi otaq olacaq. Çünki burada otaqda olan malların üstündəki barkod qiymətini boş verəsiniz. Məsələn, belə bir gördüyünüz tort qabını, bunlar hamısı çex resunkası ilə gələnlərdir. 15 manata görürsünüzsə, Manatolya mağazası bunları sizə 11 manatla təklif edəcək. Təkrar qeyd edirəm, malın üzərində olan barkod qiymətini bu otaqda boş verəsiniz. Bax, 5 manat yazılıb, ən gözəl belə bir ayaqlı şirniyyat qabımızdır. 5 yazılıb, sabahdan etibarən sizlərə 3 manata. Bax, 3 manata gördüyünüz qabı mağazamızdan əldə edə bilərsiniz. Bir çox növümüz var. Bax, şlyapa qablardır. 8,50-dir, sabahdan etibarən 6 manat 50 qəpiyə. 14 manata olan dəmir ayaqlı gözəlliyinə baxın. Elə 14 manat, inanın, bunu hansısa yerə versəz yığılmağı olar. Belə bir ləpə qabımız 14 manatdan sabahdan etibarən sizlərə 9 manata təklif olunur. Bu otaqda bütün çeşidlərimizdə endirim var. Bir dənə bakalın özünü göstər. 6-sı 18 manat edir bu bakalın, dənəsi 3 manatdır. 18 deyil, sizlərə, siz dəyərli izləyicilərə 12 manatdan təklif edirəm. Elə bir bakalın birində 1 manat endirim olunacaq. Üçlüklər 2 manata. Burada gördüyünüz 1,50 bakallar 6-sı 9 manat edir, sizlərə 8 manatdan hesablayacağam. Belə bir gördüyünüz rumkalar. Rumkanın hər bir çeşidi var. Bir dənə bu ağzı qızıllar 2 manat 50 qəpik idi. Digərlərinin hamısı 2 manatdır. Siz dəyərli izləyicilərə 12 deyil, 6 dənəsini. Qiyməti sadəcə 9 manatdan hesablayacağam. Burada gördüyünüz restoran bakallarımızın dənəsi 1 manata düşüb. İnanın ki, mən iddialıyam, Bakıda heç bir mağazada bu qiymət yoxdur. Gördüyünüz restoran bakalları dənəsi 1 manatdan sizlərə təklif olunur. Bax, bu bakalın yanında nə yaxşı gedər? Bax, elə eyni bunun qrafinkası. Evinizdə belə bir dəstəkləyə bilərsiniz. 6 manat buna verirsiniz, 10 manat bu gördüyünüz qrafinkanın qiymətidir. 8 manatdan da bunu təklif edirəm. Hansı rəngini ürəyiniz istədi? Gəlirsiniz, xamilyon qrafinkalardır. 10 manatlıq 8 manata, yəni 14 manata belə bir gözəl dəstə sahib ola bilərsiniz. Digər çeşidimizə keçsək də yuxarıda qrafinkalarımızı göstərir. 3 litrlik olsun, 5 litrlik olsun, 7 litrlik olsun. Heç bir ölçü fərqi olmadan gördüyünüz qrafinkalar siz dəyərli izləyicilərə 19 manata təklif olunur. 19 manatdan mağazamızdan əldə edə bilərsiniz. Burada gördüyünüz çex resunkalı qənd qablarımız, 2,50-lik var, 3 manatlıq var, 3, 15 manatlıq çeşidimizə qədər var. Yəni hər bir növ var. Belə bir qapaqlı çeşidimiz var ki, 18,90 mağaza satış qiymətidir. Sabahdan etibarən bunları sizə 12,90-dan hesablayacağam. Bax, müştərilərimizin ən çox bəyəndiyi qablardan biridir. Dəstini 8 manat edirəm. İkisini birlikdə alanlara dənəsi 4,90 idi. Dəst alanlara 8 manatdan təklif edirəm. Dənəsi 4 manata düşür. Ağzı və ayağı qızılı olanlar var ki, 9 manatlıqlar. Bax, burada gördüyünüz 9 manatlıqlar. Bunları da sabahdan etibarən 6,90-dan hesablayacağam sizlərə. Manatolya mağazası mallarının hər birində burada gördüyünüz bütün qənd qabı 17 manatdır. Konfet qabı, böyük ölçülü qapaqlı. 17 deyil, qiyməti sadəcə 13 manatdan sizlərə təklif olunur. Bir dənə zəhmət olmasa qrafinkalarımızda çək. Hal-hazırda harası getsəz, məncə ən gec tapa biləcəyiniz qrafinkalardır. Ağzı qırmızı qapaqlı gördüyünüz qrafinkalar Manatolya mağazasında illər keçsə də qiyməti dəyişmir. 5 manatdan siz dəyərli izləyicilərə təklif olunur. Sizi çox yormaq istəmirəm, istəyirəm keçsə də Qazantava şöbəmizə, orada da endirimlərimizi. Hörmətli izləyicilər, Qazantava şöbəmizdə də bu həftə sonu sizlərə xüsusi endirimlərimiz olacaq. Elə yaxın gəlib, burada gördüyünüz 20 diametrlik qazan. Bir çox fərqli rəngləri var, hər zövqə uyğun gətirmişik. Manatolya mağazasında 15 manatdan 10 manata düşən qazanları bu həftə sonu sizlərə 8 manatdan təklif edirəm. 20 diametrlik qazanlı dəmir qaşıq vurma həqiqətən illərlə işləyəcəyiniz qazandır. Fərqli ölçülərdə var, 24 diametrliyi 20 manatdan 15 manata düşmüşdü. Sabahdan etibarən sizlərə 12 manata və izləyicilərimizin ən çox bəyəndiyi 28 diametr kilo yarıma yaxın düyü tutumlu aş qazanı 25 manatdan 20-yə düşmüşdü. Bu gördüyünüz qazanı siz dəyərli izləyicilərə 16 manatdan təklif edirəm. Hörmətli izləyicilər, bax burada gördüyünüz kiçik ölçü qazanların hər birində qiyməti 8 yazılıbsa sabahdan etibarən 6 manat, 10 yazılıbsa 8 manat, 13 manatlıqlar da siz dəyərli izləyicilərə 10 manatdan təklif edirəm. Bax burada gördüyünüz qazanlarda mağazamızdan endirimdən əldə edə bilərsiniz. Emal qazanlarımızın 5 manatlığından olanı da var. Yəni çox az sayda qalıb, amma 7-8 manatlıqların hər bir rəngi, hər bir çeşidi var. 7-8 manatlıqlar da 22 və 24 diametrdir. 3 litr və 4 litr su tutumu olanlardır. Bunları da mağazamızdan endirimli qiymətdən əldə edə bilərsiniz. Elektronikaya aid bütün çeşidlərimizə 85 manata olan şirə çəkəni son bir ədəd qalıb. Hansı izləyicimiz istədi, yaxınlaşsın mağazamıza 20 manat endirim edəcəm. 65 manatdan götürsün. Gördüyünüz qablı orijinal, tam professional olan qablı mikserimiz 205 satış qiymətli. Sabah ilk gəlib ehtiyacı olan müştəriyə 205 manatdan 170 manatdan təklif edirəm. Elektronikalarımızın hamısında endirim var. Xüsusi çəkilişdən hər birini tək-tək göstərəcəyik. Burada elektronikalarda məsələn 60 manata sensor ekran olan doğrayıcımız. Sabahdan etibarən hansı izləyicimiz istədi 45 manatdan təklif edirəm. 15 manat aşağısına. Tefallarımız 9,90-dan başlayır. Hər zövqə uyğun çeşidlər var. 25 manatlıq var ki, sabahdan 20 manata. 38 manatlıq var, sabahdan 30 manata. Yəni növ-növ, çeşid-çeşid hər biri var. Bir dənə qranit tavanın gözəlliyinə baxın. Tam orijinal tökmə qranitli. Zarsab firmasınındır. 29 manat satış qiymətli. Bunun gördüyünüz endirimi 7 manat endirim edəcəm. 22 manata ən qalın, ən ağır 5 milim qalınlığındadır. Gördüyünüz qranit tava. Buradan elektronikamızdan xüsusi şeyləri göstərim. Bax, bəylərimiz üçün 25 manatlıq maşınka sabahdan etibarən 20 manata. Burada saç buranlarımız 25-dir sabahdan 18-lə. 29 manatlı sabahdan 22 manatla. Burada 29-luq digər saç buranlar sabahdan etibarən 22 manat. 15 manatlı sabahdan etibarən 11 manata. Mağazamızda hər bir izləyicimizə xüsusi endirimlərimiz mütləq şəkildə olacaq. Bir dənə bu şöbəmizə də zəhmət olmasa gəl. Gördüyünüz Cena firmasının orijinal 4 milim qalınlığında qranit karniyarıqlardır. 28, 30 və 32 diametr. Bütün ölçülərini gətirmişik, iki rəngdən ibarətdir. Boz və gördüyünüz maloçlu rəngi. Həqiqətən dəmir qaşıqla işlədəndə cızılmayan maldır. Amma mən yenə də hər videomuzda olduğumuz kimi məsləhət görürəm ki, dəmir qaşıq vurmayın ki, qazan tavamızın ömrü uzun olsun. Parex qapağıdır. Bu gördüyünüz bu şöbəmizdə ümumiyyətlə malların hər birinin həm kreditlə, həm də nağd satışı mövcuddur. Artıq son 2 ədəd qaldı. Gördüyünüz qalın, ağır 34 diametri olan wok tavalar qiymətini göstər 39 manat idi. Altı bazar gələn izləyicilərimizə 29 manatı. Son 2 ədəd qalıb, axırıncıdır. Hansı izləyicimiz tez gəldi, o da götürüb gedəcək. Nerjavikaların bütün çeşidləri gəlib. Həm karniyarıq forması olanlar, həm təkqub olanlar, həm ən böyük ölçüləri, yəni çeşid və çeşid hamısından var. Gördüyünüz, bax, məclis üçün müştərilərimiz var ki, tava istəyirlər. Aşqara üçün, dolma üçün. Bax, burada gördüyünüz tava qulp özündəndir. Sobanın üstünə, peçin üstünə, qazın üstünə hər bir çeşiddə işlədə bilərsiniz. Ən böyük ölçüləri gətirmişik. 28, 32, 36 və 40 razmer. Hər bir ölçüsü mağazamızda var. Bunların da qulp özündəndir. Özünün belə silikon qulpları olur ki, əl yandırmasın deyə. Bunları da sizlərə tanıtdıq. 28 diametr karniyarıq Türkiyə istehsalı olan tavamız. Həm qazan kimi, həm də tava kimi istifadə edə bilərsiniz. Mağazamızda 45 manat satış qiyməti idi. Bu həftə sonu 29 manatdan sizlərə təklif olunacaq. Türkiyə istehsalı ən keyfiyyətli sazdır. Bazarda bu İtimad firmasından keyfiyyətli ikinci bir firma yoxdur. Sadəcə olsun 2000 watt gücündədir. Ən böyük ölçüdür, termostatlıdır. Dərəcəni özünüz tənzimləyirsiniz. Yandırıb söndürmə düyməsi var. 85 manat mağazamızda nağd satışı olan sacı sabahdan etibarən sizlərə 70 manata təklif edirəm. Bax, son 2-3 ədəd qalıb. Hansı izləyicimiz istədi 70 manatdan əldə edər. Bir dənə keçsə edək. Dəst şöbəmizə, dəstlərimizdə siz dəyərli izləyicilərə təkrar qeyd edirəm. Evdar xanımlara belə, rəsmi iş yeri olmayan bəylər belə 60 manatdan 650 manata qədər tək şəxsiyyət vəsiqəsi ilə mağazamızda ay sonuna qədər kampaniyadır. İndi al 2 ay sonra ödə kampaniyamız var. Gördüyünüz bu qazan dünyasından bütün qazanları tək şəxsiyyət vəsiqəsi ilə heç biri üçün ödəniş etmədən əldə edə bilər. Bu, bir dənə zəhmət olmasa bu dəsti göstər. Mağazamızda hal-hazırda ən çox satışı olan dəstimizdir. 6 ay 63 manatdır. Gördüyünüz dəstinin içində 3 dənə tək qub tavası, çaydan çaynik. Karnıyarıq tavası, 3 dənə də fərqli ölçüsü, ən böyük ölçüsü 30 diametri olan aş qazanına qədər var. 2 rəngdən ibarətdir. Bozu var, malotsusu var. Təkrar qeyd edirəm, 6 ay, ayda sadəcə 63 manat ödəməklə gördüyünüz ən çox içində say çeşidi olan qazan dəstinə sahib ola bilərsiniz. Digər qazanlarımız da var. Burada qazan dəstimiz var ki, aylıq 25 manata, 29 manata, 30-a, 35-ə, 40-a, 45-ə hər bir çeşidi var. Hər büdcəyə uyğun hər bir model gətirmişik. Bax, burada sırf cehizlik dəsti var ki, içində mantı qazanına qədər var. Ona görə mağazamıza tələsib bu həftə sonunu Manatolya mağazasına keçirin ki, sizlərə endirim edək. Və dəyərli izləyicilərimiz, son 2 ədəd qalan saatımızı sizlərə göstərmək istəyirəm. Bir dənə zəhmət olması qiymətinə bax. 25 manata salmışdıq hələ bu. 39-dan 25-i salmışdıq. Sabah ilk gələn izləyicilərimizə bu gördüyünüz 2 dənə saatı 14 manata təklif edirəm. 14 manata yaxınlaşın Manatolya mağazasına. Gördüyünüz saatları mağazamızdan əldə edin, bitsin, qurtarsın. Bir dənə bu güldanı da göstərir. Güldanı da göstərək videonu tamamlamaq istəyirəm. Bax, burada gördüyünüz güldanlar son 5 ədəd qalıb. 19 manat satış qiymətdir. Hansı izləyicilərimizin evində lazımdırsa gördüyünüz bir model 10 manata mağazamızdan yaxınlaşsın, götürsün. Bax, 10 manata gördüyünüz güldanların 2 dənə göyü qalıb, 2 dənə yaşılı. Hansı izləyicimiz ilk gəldi 10 manatdan götürsün. Son olaraq burada ət çəkənləri də göstərir. Hamısı tam professional, əti sümüyünə qədər çəkən ət çəkənlərdir. Bunlara da siz dəyərli izləyicilərə həm xüsusi endirimimiz olacaq. Məsələn, bu burada Galaxy-nin ət çəkən 120 manat satış qiymətli. İlk hansı müştərimiz gəlsin 79 manatdan təklif edirəm. Gəlsin mağazamızdan götürsün, getsin. Eyni ilə şirə çəkənimiz var, kokteylini blenderimiz var, multivarkamız var, termopotumuz var. Yox yoxdur mağazamızda. Həqiqətən yox yoxdur. Ünvanımızı son olaraq qeyd edim ki, Əhmədlidə Bakı Kino Teatrının yanında Bazar Stolunun tam üzbəüz 9 mərtəbənin altında yerləşir.